Böy bayramı dibində bağlantı yəqin ki, Ştayhezə hamısı. İlk öncə istərdim ki, Rəşad Hüseynovi, Rafael Ağayev, eşq olsun qarışmı, zəhmət olmasa, Ayxan Mavayev və Şahin Atamov. Çox xayəm, gələrdilər mikrofona. İmkan varsa Azərbaycanımızın fəxrləri, xalqımızın, millətimizin bayrağını həmşə uzaldan. Bugün ayın 22-sidir, 25-i də Mahir var, Mako Ağdamlı. Onun toyunu bir alqışlayan Mahir ürəkdən eş olsun qardaşımıza. Hüseynov, öpürəm sizə qardaşımıza. Eş olsun. Uşaqlar izləməzdən mən ağa və balet edirəm də bu özümüzdə. Rafael, bura gəl xaricəm, zəhmət olmasın. Bu oğlan dəqiqə buna azdır, başa çıxır. Skundal ile həll edir hər şeyi. Bir alqışla buraya da qardaşımızı. Bəli. Yaxın, sən də gəl, yaxın qardaşım. Bəli. Yığma komandanın kapitanı, Şahin də bir alqışla orada eşq olsun. Dünya və Avrupa çempionu. Buram sizə çempionlar da ehtiyac yoxdur burada. Əlim orada. Talih, təbrik edirik. Maşallah, elə bir evimizin uşaqlardır. Nihat, inşallah, o gün olsun ki, Ayxan Mamayev ilə qatılır üstünə gəldi. Ayxan, gəl, xoş gəlir. Təşəkkür edirik, qardaş. Nihat, inşallah, o gün olsun Talih, toyuna gələk. Nihat da öbürü qardaşım oldu ki, karateyə başlayıblar. İnşallah, o gün olsun ki, Rafael, Ayxan, Şahın gibi getdiği yolu değil. Ben de azdan çok da Dünya Avrupa Çempionatı olmuşam. Ben yolu değil. Davamcılar olsunlar inşallah. Bir daha təbrik edilir. Büyük oyunu edilir. Aman salam ya. Tanıdım, tanımadım insanlar. Bütün kardeşler salam ya. Hem şaşaklı olsun. O gün olsun büyük oyuna gelir. Allah sizi var eylesin. Mutsuz kardeşlerimiz insan olsun. Sağ olun. Mənə təbrik edirəm, qarabım. İnşallah deyil, dönməyə inşallah. Hamı salamlayıram. Böyük oğlan olsun, inşallah böyük dönmək olur. Hər şey qaydasında. Bir də çempionlar bir alqışlar buraya da eşq olsun bəli. Qaçsın. Dostum. Hamı gəlir, hamı gəlir meydana. Thank you.
eşk olsaydı mansılar bizi bir daha alışıyor. Şampiyonları minnet ederim her birine.